Aprel döyüşlərinin iştirakçısı başleytinant Aydın Həzrətov vəfat edib. Bu barədə onun qardaşı İslam Həzrətov məlumat yayıb. O bildirib ki, 2016-cı ilin aprel döyüşlərindən sonra beyin xərçəngindən əziyyət çəkən Aydın Həzrətov bugün dünyasını dəyişib. Xatırladaq ki, Aydın Həzrətov aprel döyüşləri zamanı leytinant rütbəsi ilə hava hücumundan müdafiə üzrə tağım komandiri olub. Tərtərdə gedən döyüşlər zamanı mərmi partlaması nəticəsində zərbə dalğasından xəsarət alıb. Buna baxmayaraq, leytinant hərbi xidmətini davam etdirib. Aydın Həzrətova müharibədən sonra baş leytinant rütbəsi verilib. 2020-ci ildə müayinə zamanı beynində bəd xassəli şiş olduğu üçün müalicəyə cəlb olunub. Həkimlərin rəyinə görə xidmət dövründə beynində xəstəliyə yoluxub. Allah rəhmət eləsin.